Konservatoriyanın, Milli Konservatoriyanın tələbəsi Aytən Rüstəmli və konsertmeyster Aysel Şahbazlı bizim qonağımızdır. Sabahınız xeyir xanımlar. Hoş gəlmisiniz. Necəsiz? Təbrik edirəm sizi. Musiqi ilə məşğul olan insan kimi musiqi günü münasibətlə təbrik edirəm. Təşəkkür edirəm. Nədir sizin həyatınızda Milli Musiqi Günü? İlk növbədə hər kəsin sabahı xeyir, hər kəsi salamlayıram və bütün başda müəllimlərim olmaqla, bütün musiqiçiləri və musiqi sevər hər kəsi bayramını təbrik edirəm. Mənim üçün musiqi bayramı ilk növbədə dahi bəstəkar Üzeyir Hacıbəyli və Müslüm Maqamayevin anadan olduğu gündür. Sonra isə onların var olduğuna görə bizim yəni bugün musiqimiz hələ də yaşayır. Ona görə də onları anmaq və bugünü bayram kimi qeyd etməkdir. Müəllimə, sizin də sabahınız xeyir. Necəsiz? Sağ olun, təbrik edirəm. Çox sağ olun. Qızlar neçə ildir musiqi ilə məşğulsunuz? Neçə ildir artıq bu yolda musiqi alətəsiz? Mən artıq 18 ildir. 18 il. Bəs siz? Mən 11-ci ildir. Afərin, artıq bu qədər gəncsiz, amma bu qədər uğurları qazanmışsınız. Nə gözəl. Yolunuz işıqlı olsun, uğurlu olsun. Bundan böyük uğurlarınızı görək. Təşəkkür edirəm. Və siz eyni zamanda ölkə xaricində də təmsil edirsiniz bizim ölkəmizi, bizim musiqimizi. Və necə də orada milli alətdir də sizdə kamançadır, bunun bir balaca səsi bizim ruhumuza, bizim qanımıza, bizim genetikamıza uyğundur da. Hərdən ola bilər ki, Avropada, dünyanın başqa ölkələrində bu səs biraz onlara yad gələ bilər, qəribə gələ bilər. Necədir? Bax, kamançanın ilkin təəssüratları nə yaradır orada tamaşaçılarda? İlk öncə qeyd eləmək istəyirəm ki, mən 2014-cü ildən Azərbaycanı kamança ilə təmsil edirəm. Və onu deyərdim ki, necə ki bizim insanların ruhuna toxunur kamança, bəlkə iki qat daha çox xarici vətəndaşlara təsir edir. Ha, məsələn, sonuncu hansı ölkədə olmuşuz səfərdə? Son dəfə Makedoniya. Makedoniyada. Səfərdə olmamışam, sadəcə olaraq onlayn, pandemiyayla əlaqədar onlayn müsabiqə təşkil olundu və mənə təklif gəldi ki, iştirak edərsiniz, yoxsa necə. Mən də son konsertimiz olan martın 2-sində Beynəlxalq Qadınlar Günləsi olmuş konsertdəki kamerin orkestri və ifamı video şəklində göndərdim. Əvvəlcə xüsusi mükafat qazandığımı bildirdilər. Nə mükafatı ki? Orada ən maksimum nəticə 100 baldır və mənə bildirdilər ki, siz 100 bal toplamışsınız və xüsusi mükafata layiq görülmüşsünüz birinci yerinə birlikdə. Nədir də mükafat nədir? Mənə maraqlı odur. Xüsusi mükafat odur ki, siz birinci yeri qazanırsınız və orada artıq sizi tanıyırlar, onlayn şəkildə olsa da yollar açılandan sonra sizi ora dəvət edirlər. Mani-mani. Siz sadəcə, xeyr. Olmadı. Pandemiya. Pandemiya çərçivəsində. Bax, gözəl Gülçək xanımımız, onun istedadı, milli alətimiz. Bu xanım birinci yeri tutubsa, xüsusi mükafatı varsa, buna pul mükafatı da lazımdır, məncə. Bəli. Bunu qeyd etmək lazımdır müsabiqənin şərtlərinə. Yəqin ki, onlayn olduğuna görə olmadı. Və qeyd eləmək istəyərdim ki, həmin gün mənə dedilər ki, siz Grand Prix-ə namizədliyi verilirsiniz də. Mən inanmırdım Grand Prix-ə, çünki jüridə 3 nəfər bədnam qonşularımız var idi. Həqiqətən gözləmirdim. Yer tutacağımı gözləyirdim. 3 gündən sonra Makedoniyada həmin müsabiqənin şəxsən təşkilatçısı mənlə əlaqə saxladı, təbrik etdi və inanılmaz bir şey elədiyimi vurguladı ki, biz deyir, bizdə də bu alətdən var oxşar kamança, keman adlanır onlarda. Makedonlarda? Bəli, bəli. Amma deyir, biz heç vaxt belə bir səs tembri ilə rastlaşmamışdıq və qeyd eləmək istəyərdim ki, onlar məni Milli Musiqi Alətləri qrupundan çıxarıb kamerin orkestr alətləri qrupuna skripka, violonçel, alt, onlarla birlikdə müqayisə edib yer veriblər yəni. Aytən, siz əsas odur ki, qalib gəldiniz də orada. Bəli, mənə cəmi bir Grand Prix var idi, 450 iştirakçı və 25 ölkə. Adlarını çəkmək istəmirəm, səhər çağı əhvalınızı körlamayaq. Həmin insanlar sizə qarşı orada əminəm ki, nəsə istəyiblər eləsinlər, amma bu istedad, bu göstərici və təbii ki, bu musiqi aləti bizimdir. Bunu bir Azərbaycanın çalanda, bunu bir türk barmaqları ifa edəndə o tamam başqa möhtəşəmdir. Mən xarici əsər ifa edirdim orada. Fərqi yoxdur, əsas odur ki, ifa edən... Victoria Monti Çardaş. Aa, Çardaşlar, nə gözəl. Məncə işidək. Məncə də. Zöv qalaq səhər çağı. Əhvalımız super olsun bu səhər çağı. Çox sağ olun. Thank you.
Bravo! Bravo!